Xəbər verdiyimiz kimi, müğənni İbrahim Borçalının oğlu Rəhim Həsənov avtomobil qəzasında dünyasını dəyişib. Big Az xəbər verir ki, Rəhimin anası Zöhrə xanım dəfn mərasimində fəryad edərək hər kəsi göz yaşına qərq edib. 20 yaşlı oğlu haqq dünyasına qovuşan ananın ürək yanğısı ilə "Sən yox, mən ölərdim oğul. Sən mənim bu dünyada ən böyük ümidim, dayağım, ilk göz ağrımdın, Rəhim" dediyi sözlər hər kəsi göz yaşına qərq edib. Qeyd edək ki, Rəhim iyulun 18-də Marnuelin Aşağı Saral kəndində baş verən ağır yol qəzası zamanı həyatını itirib. Rəhim Türkiyədə təhsil alırdı. Allah rəhmət eləsin.